İkinci Dünya müharibəsindən sonra faşistlərin bəşəri soyqırımları və demagoq qüvvətlərinin yalan olduğu üzə çıxdıqda onlar siyasi kimliklərini açıq şəkildə deməyə belə cəsarət edə bilməyiblər. Buna baxmayaraq, imperialist burjuasiyanın dəstəyi ilə 1950-ci illərdən bəri əksər ölkələrdə yenidən təşkilatlanıb, şovinist milliyyətçi mövqeyi davam etdiriblər. Həm köhnə faşizmlə eyniliyi, həm də aralarındakı fərqi göstərmək üçünsə neofaşizm cərəyanını yaradıblar. Son dövrlərdə inkişaf etməkdə olan trendi Avropa və Amerika Birləşmiş Ştatlarının timsalında araşdırmışıq, izləyək. Dirçəlməkdə olan neofaşizm artıq bir sıra ölkələrdə ciddi siyasi qüvvəyə çevrilir. Mütəxəssislər faşizmin yenidən inkişaf səbəblərini iqtisadi böhran və həyat səviyyəsinin aşağı düşməsi nəticəsində hökumətlərə güvənsizliyin yaranması, avtoritar rejimə isə inamın güclənməsi ilə əlaqələndirirlər. Maraqlısı budur ki, miqrantlar son zamanlarda bir çox siyasi məsələdə olduğu kimi burada da qarşımıza çıxır. Neofaşizmin yüksəlişinin ən vacib səbəblərindən biri miqrant məsələsidir. Gizli deyil ki, dünya yoxsulluq və ideoloji səbəbdən vətənlərini tərk etmək məcburiyyətində qalan mühacirlərdən ehtiyat edir. Məhz bu qorxu da Avropada neofaşist cəryanları bir araya gətirib. Hazırda mühacirlərə qarşı marginallaşma və qütbləşmə istiqamətində təkamül müşahidə olunur. Demək olar ki, bütün Avropa ölkələrində, xüsusən Belçika, Hollandiya və Fransada, eləcə də Birləşmiş Ştatlarda miqrantlar davamlı olaraq təhsildən və iqtisadi sahələrdən uzaqlaşdırılırlar. Hazırda Almaniyada faşist yönümlü iki qurum, Respublika Partiyası və Xalq Hərəkatı Partiyası, Fransada İrticaçı Milli Cəbhə Partiyası fəaliyyət göstərir. Portuqaliya, İspaniya, Çexiyə, Polşa, Ukrayna, Rumıniya, İtaliya, Serbiya, Hollandiyada da neofaşizm və bunun müxtəlif cərəyanları, ultramilləçilər, irqçilər, şovinistlər, ekstremistlər və digərləri fəaliyyət göstərir. Birləşmiş Ştatlar kimi progressiv ölkələrin burjuaziyası isə neofaşizmdən iqtidara gəlmək üçün istifadə edir. Ölkənin 45-ci prezidenti Donald Trump da bu siyasətin öncüllərindən hesab edilir. Nüfuzlu Wall Street jurnalı məhz keçmiş Ağ Ev rəhbərinin dövründə irqçi, dini ayrı seçkiliyi əks etdirən və imigrantlara qarşı olan ritorikanın geniş yayıldığını, neofaşist qrupların böyük ölçüdə silahlandığını yazır. Donald Trump şəxsiyyət xüsusiyyətlərinə və ideoloji cəhətdən faşistdir. Trumpı faşist adlandırmaq mübaliğə kimi görünə bilər. Yəni, soyqırım çağırışı etmir, xalqını kütləvi qaydada həbs etmir deyə düşünə bilərsiniz. Amma onun ritorikası üzərində fikirləşsəniz, tarixin ən qəddar faşistlərinin sözləri ilə arasında paralellik görərsiniz. Proqramında neoliberalizmin bəzi qlobalist dəyərləri ilə uyğun olmayan elementlər var. Yerli sənaye məhsulları gömrük tarifləri ilə qorunmalıdır. İmigrantlardan qaçmaq lazımdır kimi siyasi təklifləri irqçi mühafizəkar ritorika ilə birləşərək faşist cərəyana inteqrasiya olur. Vaşinqtonda neofaşizm Trumpın Joe Bidenə məğlub olduğu seçkidən sonra özünü bir daha bir üzə verib. Nəticələr açıqlanandan sonra Konqres binasında neofaşist çevrilişə cəhd edilsə də uğursuzluqla nəticələnib. Lakin bu o demək deyil ki, ölkədə bu siyasət tənəzzülə uğrayıb. Əksinə, əgər solçu cərəyanlar güclənsə, imperialist sisteminin hegemon gücü olan Birləşmiş Ştatlarda neofaşizm yenidən iqtidar üçün ən optimal variant olacaq. Lakin yeni faşizm tək bu ölkəyə xas deyil. Avropanın əksər dövlətlərində də hakim siniflər qloballaşmaya qarşı ictimai reaksiyaları qəbul edir. Faşist dəyərlərlə birləşdirib siyasət səhnəsinə daşıyır. Liberal burjuaziya da bu hərəkatı faşizm kimi deyil, populizm olaraq xarakterizə edir və ona nüfuz qazandırır. İngiltərədə də neofaşizm meyilləri mövcuddur. Amma bu ölkənin ənənələrə dayanan dövlətçilik institutu faşizm cərəyanını boğmağa həmişə müvəffəq olub. Bununla belə özünü ali hesab etməkdən də heç vaxt çəkinməyib. Qərblə yanaşı, Şərqi Asiya və Latın Amerikası ölkələrində də müxtəlif vaxtlarda faşist hökumətlər mövcud olub. Hindistan, Filippin və müvafiq olaraq Braziliyanı misal göstərmək olar. Amma neofaşizm bu dövlətlərdə Avropa qədər inkişaf edə bilməyib.